Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında dünyanın ən qabaqcıl metodlarından istifadə olunur. Bunu Avstriyanın Səhiyyə və Qida Təhlükəsizliyi Agentliyinin icraçı direktoru Thomas Kikinger Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarına baxış keçirərkən deyib. Həmçinin Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli ilə Avstriyalı həmkarının təkbətək görüşü də baş tutub. Qonaq bildirib ki, Azərbaycanda qurulan laboratoriyalarda müayinələr yüksək peşəkarlıqla həyata keçirilir. Thanks a lot for the possibility to visit your laboratories. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında dünyanın ən qabaqcıl metodlarından yüksək peşəkarlıqla istifadə olunur. Mən Avstriyanın Qida Təhlükəsizliyi Agentliyini təmsil edirəm və deyə bilərəm ki, gördüyüm bu laboratoriyada ən qabaqcıl metodlardan istifadə olunur. Biz də Avstriyada eyni metodlardan və avadanlıqlardan istifadə edərək işimizi aparırıq. Bu, böyük bir fürsətdir və əlbəttə ki, çox gözəl təəssürat bağışlayır. Məncə, burada mükəmməl avadanlıq və metodlardan istifadə olunur. Ümidvaram ki, gələcəkdə biz sıx şəkildə birgə işləyə bilərik. Nəzərə alsaq ki, bizim apardığımız eyni işdir. Odur ki, laboratoriyaların inkişafı sayəsində əməkdaşlıq imkanlarını genişləndirməyi və təcrübə mübadiləsinin aparılmasını nəzərdə tuturuq. Laboratoriyalara baxış zamanı Avstriya nümayəndə heyəti Milli Referens Laboratoriyasının bioloji müayinələr bölməsində molekulyar bioloji sınaqların aparılması prosesini izləyib. Eyni zamanda kimyəvi müayinələr bölməsinə fiziki kimyəvi sınaqların həyata keçirildiyi laborator otaqlara baxış keçirilib. Bu vizit çərçivəsində qonağımıza laboratoriyanın imkanları haqqında məlumat verildi. Bildirildi ki, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun 16 laboratoriyası var. Onlardan 7-si Bakıda, 9-u isə regionlardadır. Bildirildi ki, laboratoriyamız qida təhlükəsizliyi, heyvan sağlamlığı, bitki sağlamlığı və kompleks müayinələr istiqamətində fəaliyyət göstərir. Eyni zamanda laboratoriyanın texniki, maddi texniki bazası ilə tanış oldu. Bizim qonağımız burada aparılan müayinələr barədə və istifadə edilən beynəlxalq metodlar barədə məlumat verildi. Avstriyanın Səhiyyə və Qida Təhlükəsizliyi Agentliyinin rəhbəri Thomas Kikinger qeyd edib ki, təmsil etdiyi ölkə Azərbaycanla laboratoriyaların inkişafı və daha da modernləşdirilməsi istiqamətində birgə əməkdaşlıqda maraqlıdır. Bu sahədə fəaliyyətin genişləndirilməsi və təcrübə mübadiləsinin aparılması da nəzərdə tutulur.